Salam arkadaşlar. Bugün sizə 11 fevral 2024-cü il tarixdə keçirilən magistratura qəbul imtahanlarının birinci cəhdinə istifadə olunmuş mühəndis sualının izahını vermək istəyirəm. Əgər maraqlıdırsa da başlayaq izaha. Məsələnin şərti belədir. Mühəndis hər gün səhər saat 8:00-da, orada səhər yazılmayıb, mən 8:00 səhər olaraq qəbul elədik. 8:00-da vağzalda olur. Bax, bu bizim mühəndisimizdir. Saat da 8:00-da o vağzaldadır. Zavoddan çıxan xidmət avtomobili 8:00-da vağzala çatır. Bu da onun xidmət avtomobilidir, 8:00-da vağzaldadır. Və mühəndisi 8:30-da gətirib zavoda çatdırır. Əla. Məsələmiz burasındadır ki, 8:00-da çıxan avtomobil 8:30-da zavoda çatırsa da, şərtdə də verib ki, avtomobil zavoddan həmişə eyni vaxtda çıxır, həmişə eyni yolla, eyni orta sürətlə hərəkət edirsə də, o zaman zavoddan vağzala da 30 dəqiqəyə getmiş olacaq. Çünki vağzaldan zavoda 30 dəqiqə gəlsə, eyni yolu qayıdacaqsa da, bu da 30 dəqiqəyə başa gələcək. Bu da deməkdir ki, avtomobil zavoddan 7:30-da çıxıb. Birinci hissəmizi belə həll etmişik. Deyir, bir dəfə mühəndis vağzala 7:00-da çatdı və avtomobili gözləməyərək piyada zavoda tərəf getdi. Yolda onu qarşılamağa gələn avtomobilə oturdu və zavoda həmişəkindən 20 dəqiqə tez çatdı. Bu da o demək ki, həmişə 8:30-da zavoda çatan avtomobil bu dəfə 8:10-da çatmışdır. Avtomobilin sürəti mühəndisin sürətindən neçə dəfə çoxdur? Məsələmizin həllinə başlaya bilərik. Deməli belə, avtomobil getdiyi və qayıtdığı yol eynidirsə də, sərf elədiyi zamanda eyni. Bunu şərtdən gördük. Məsələ də burasındadır ki, mühəndis tez gələndə avtomobilin, belə deyim, bundan xəbəri olmadığına görə yenə də zavoddan eyni vaxtda çıxmışdır. 7:30-da çıxdı və 8:10-da qayıtdı zavoda. 40 dəqiqə vaxt keçdi. Bu 40 dəqiqənin aydındır ki, 20 dəqiqəsini avtomobil mühəndisi götürməyə gedərkən sərf edib, 20 dəqiqəsini də qayıdarkən sərf edib. Bunu hardan bilirik? Çünki avtomobil həmişə eyni yolla, eyni orta sürətdən hərəkət eləmiş olur. Bu da o qənaətə gəlməyimizə imkan verir ki, 7:30-dan 20 dəqiqə sonra avtomobillə mühəndis qarşılaşıblar. Bu isə saatın 7:50 olması deməkdir. Əla. İndi burada əsas məsələmiz nədir? Yolun uzunluğu 30 dəqiqəyə uyğun gəlir. 30 dəqiqəlik yoldur. Avtomobil isə 20 dəqiqə yolda olmuşdur. Bu da o deməkdir ki, yolun hamısını, yəni vahid yolu 30 dəqiqəyə gedibsə avtomobil, 20 dəqiqəyə yolun nə qədərini gedər? 3-də 2-sini. Yolun 3-də 2-sini 20 dəqiqəyə gedirsə də, yolun 3-də 1-ini hansı zamanda qət edər? 10 dəqiqədə. Onu çox iyrənc yazdım, 10 dəqiqədə. Aha. Avtomobil yolun 3-də 2-sini getdiyinə görə, 20 dəqiqə 3-də 2-sini getdiyinə görə, mühəndis 7:00-dan 7:50-yə qədər 50 dəqiqə hərəkət edib yolun 3-də 1-ini gedir. Aha. Deməli, avtomobil yolun 3-də 1-ini 10 dəqiqəyə gedə bilir. Mühəndis isə yolun 3-də 1-ini 50 dəqiqəyə gedə bilir. Bu da o deməkdir ki, zamanlarla sürət bir-biri ilə, zamanla sürət bir-birinə tərs mütənasibdir. Bu 50-ni 10-a böldükdə alınır 5. Bu da onu göstərir ki, avtomobilin sürəti mühəndisin sürətindən 5 dəfə çoxdur. Çünki mühəndisin sərf elədiyi zaman, avtomobilin sərf elədiyi zamandan 5 dəfə çox olur. Beləliklə, məsələmizin cavabı C variantı olmuş olacaqdır. Bu bizim məsələmizin izahı idi. Əgər xoşunuza gəldisə də bu tipdə izah yaza bilərsiniz şərhinizi, mən də sizin üçün bu tipdə izahlar hazırlaya bilərim. Diqqətinizə görə təşəkkür edirəm, çox sağ olun. Əgər xoşladınızsa da like qoymağı və şərhlər yazmağı unutmayın. Hələlik, sağ olun, sağlıqla qalın.